Mən deyirəm ki, Rəşad yaxşı insan idi, yoldaşlıqlar idi. Yəni meyxanada əlavə, əsas meyxanada öldü həyatda. Meyxanada bəlkə 45 yaş, 50 yaşda, maksimum 55 yaşda meyxanada yanar insanlardı. O da yoldaşlığı var idi. Yəni pis gündə, yaxşı gündə adam yanında olmağı bacarırdı. Allah kömək olsun. Normal bir insandı, səbirli bir insandı. Düz danışan, həmişə bunu mən belə görmüşəm. Bunlar olanda nə olub, nə olmayıb, onu deyə bilmərəm. Həmişə hörmət saxlayan, hörmətçil olan adam.